Rusiyada hərbi qiyam qaldıran Vaqnerin rəhbəri Priqojin hamını ona qoşulmağa çağırır. Biz 25 min nəfərik. Biz gedirik aydınlaşdırmağa ki, ölkədə niyə özbaşınalıq hökm sürür. 25 min nəfər ehtiyatlı qüvvələr bizi gözləyir. Bu bütün ölkə deməkdir. Kim istəyir, gəli qoşula bilər. Bu biabrçılığa son qoymaq lazımdır. Priqojin Cənub hərbi dairəsinin qərargahında Rusiya Federasiyası Müdafiə Nazirliyinin nümayəndələri ilə də artıq görüşüb Şoyqu və Kirasimovun ekstraditsiyasını tələb edir. Və Wagnerçilərin lideri Moskvaya qarşı kampaniya elan edib. Voroneç vilayətində Wagner qoşullarının bir kolonnyası görünüb. Muzdullar onlara atəş açan Müdafiə Nazirliyinin 3 helikopterini vurublar. Moskva və Moskva vilayətində çoxlu hərbi texnika və yollarda gücləndirilmiş yoxlamalar başlayıb. Təhlükəsizlik qüvvələri Sankt-Peterburqdakı Wagner mərkəzinə daxil olublar. Prigozhin Rostovdakı hərbi obyektlərin və aerodromun Wagnerçilərin nəzarətini keçdiyini bildirir. Əslində şəhər məzlublar tərəfindən tutulur. Onlara qarşı isə heç bir müqavimət göstərilmir. Yaxın saatlarda isə Putin'in xalqa müraciəti göstərilir. Faqnerin nəzarətindəki kanallar iddia edirlər ki, Rusiya silahlı qüvvələrinin başqərargah rəisi, ordu generalı Valeri Gerasimov onun sadiq insanlarla birlikdə Rostov vilayətindən qaçıb və Rostovdakı dostları ilə mülki mənzildə gizlənib Rusiyanın milli antiterror komitəsi isə Moskva və Moskva vilayəti ərazisində mümkün terror aktlarının qarşısını alınması məqsədi ilə antiterror əməliyyatı rejimi tətbiq edib. Rusiya Müdafiə Nazirliyi Vaqner hücum dəstələrinin döyüşçülərinə müraciət edərək onların priqonun cinayət məcərasına və silahlı isyanda iştirakına aldandıqlarını qeyd edir. Bir sözlə Rusiyada vəziyyət gərgin olaraq davam edir.